İl ərzində təhsil alan şagirdlərin dincəlməsi mütləqdir. Təsadüfi deyil ki, Azərbaycan Respublikasının Konstitusiyasında, Uşaq Hüquqları Bəyannaməsində, eləcə də Uşaq Hüquqlarına dair konvensiyada da bu məsələ öz əksini tapır. Uşaq orqanizminin inkişafı, bilik və bacarıqlarının təkrarı, eləcə də istirahətlərini səmərəli keçirmək üçün ən yaxşı alternativ məhz yay düşərgələridir. Biz də qiymətləri və şərtləri öyrənmək üçün bir neçə yay düşərgələri ilə əlaqə saxladıq. Uşaqlar 4 qrupa bölünürlər. Hər qrupda 12 uşaq nəzərdə tutulur. Hər şey daxil, yəni qidalanma servis, həftə 2-3 gün bir uşaq üçün 150 manat da ödəniş. Bu daxildə həftədə 3 dəfə üzgüçülük dərsləri, 2 dəfə şahmat, rəqs, rəsm, kompüter dərsləri, hər gün ingilis dili dərsləri, şifahi aktivitələrlə, hər gün açıq hava oyunları, futbol, voleybol, basketbol, tenis, musiqili oyun saatları, əyləncəli proqram və karaoke. Bunlar daxil və həftənin sonuncu 5-ci günü isə uşaqların ekskursiya günüdür. Servis gəlib uşaqları götürür saat 2-dən sonra və 6-da da yenə ekskursiya məkanı işimiz bitir, yenidən uşaqları qaytarıb təhsil veririk. Növbəti əlaqə saxladığımız yay düşərgəsinin qiymətinin digəri ilə nə az, nə çox 600 manat fərqinin olmasına heyrətlənməmək mümkün deyil. Yatılı olanda 3 dəfə qidalanmadır, 2 dəfə qəlyanaltıdır. Bu qiyməti 800 manat 10 gün ərzində, 2 həftə boyunca 6 bazar çıxmaq şərtilə. Yatılı olmadan 2 həftədir, bu da 10 gündür sadəcə 600 manatdır. 2 uşaq olmuş olsa hər hansı bir indirim olurmu? Hər uşağa görə orada 20 manat indirim olacaq. Rəqabət olmayan yerdə qiymət artımının olması normal haldır. Təhsil eksperti Kamran Əsədov da deyir ki, uşaqlarla düşərgələrin sayına baxanda vəziyyət heç də ürək açan olmur. 4432 ortum təhsil məktəbində 1,6 milyon şagird təhsil alır, amma ölkədə dövlət belə deyək ki, düşərgələrin sayı çox azdır və şagirdlərin 9 aylıq və yaxud da ki 32-34 həftəlik təhsildən sonra düşərgələrə cəlb edilməsi üçün yetərli qədər düşərgələri yoxdur və yay tətili dövründə şagirdlərin hal-hazırda gedə biləcəyi Həmkarlar İttifaqının bir neçə belə deyək ki, düşərgəsi var və həmin düşərgələr cəmi cümlətanı 3500-ə yaxın şagirdi qarşılamaq imkanına malikdirlər. Bunun üçün nə kimi addımlar atılmasının açıqlamasını isə ekspert belə izah edir. Yay düşərgələri çox əhəmiyyətlidir, amma qiymət valideynlər üçün əlçatan deyil və uşaqlar bu prosesdən kənarda qalırlar. Bizim bugün 51 ali təhsil müəssisəsində 187 min tələbə təhsil alır və onlar yay tətili müddətində onlarda da iş olmur, iş axtarırlar. Tələbələr potensial işçi qüvvəsidir və biz onlardan faydalı olaraq hər bir rayonun arasında düşərgə yaratmaqla tələbələri cəlb edə bilərik. Eyni zamanda şagirdlərin də yay aylarında öyrədiciliyini təmin etmə məqsədi ilə, yəni həm tələbələri yay düşərgələrinə cəlb edəcəyik və onlar şagirdlərə, məktəblərə müəyyən bilik və bacarıqları formalaşdıracaqlar və dövlət bunun üçün hər rayonda, xüsusən dağlıq və dağətəyə ərazilərdə düşərgələr təşkil edə bilər və bunun üçün həmin müəssisələri vergilərdən azad etməklə, kamlar xərclərdən azad etməklə, həmçinin də tələbələri də işdən burada təmin edə biləcək ödənişli əsaslarla baha olmayan düşərgələr təşkil ola bilər. Yay düşərgələrinin qiymətləri ilə büdcə üst-üstə düşməyə bilər. Əgər qiymət baxımından övladlarımızı düşərgələrə göndərə bilmiriksə, uşaqlar istirahətlərini valideynlərlə bərabər dağda, dənizdə, təbiət qoynunda keçirəcəksə, yaxşı olardı ki, şagirdlər tədrisdən də uzaq qalmasınlar. Belə olan halda yeni dərs mövsümündə də çətinlik çəkməzlər.